Avpark 3000'e yaxın sakindən ödəniş alıb. Lakin mənzillər heç bir sakinə verilməyib. Milyonlarla pulu mənimsəyən Avpark bu barədə mediaya hər hansı bir məlumat verməkdən boyun qaçırır. Avpark mənimsədiyi pullarla deyəsən Lənkəranda yeni tikdiyi layihəyə xərcləyir. Yəqin ki, oranı da yarımçıq edib, satmaq adı ilə yenə milyonları mənimsəməkdə davam edəcək. Yox, dedilər ki, güya işdən çıxalıb, xeyri, biri orada kabinetdə oturmuşdu, gizlənmişdi. Hələ orada yenə də işləyirlər. Və deyəsən, qabul eləmək istəyəndə o idi, mən onun qabuluna girmədim. Çünki mən mənə zor hakim, bəlkə mənə yenə kabinetdə tutub döyəcək. Kim bu yerde hiç kimi bırakmadı, kapılar da bağlıydı. Ben de korktum, girmedim içeri. Tek kadınım. Belki zorluya da bilirdi orada. Çünkü onlardan her sifat çıkabilir. Ümumiyyətlə ne deyirsiniz? Tələbiniz nədir? Hal-hazırda çıxırsınız? Bizim tələbimiz 3 aya, 4 aya, 5 aya bu ilin sonuna kimi evimizi versinler təhvil. Ve yazılı surətdə bize kağız versinler. Tarix versinler. Tarix versinler bize. Dəqiq tarix versin ki, bu bugün bu saatte sizin eviniz təhvil verilecek. Çünkü mənə ilin sonu deyib, o bu müəllimə gələn ayın mayı deyib. Uca burduların yalanı, dələduzluğu üstə çıxdı. Çünki mənə ilin sonu deyib. Mən dünən, yox sıra gün, 161 korrupsiya qaynar xəttinə zəng eləmişəm, yazı ərzəmi. Hələ mənə oradan cavab gəlməyib. İndi mən, biz icra hakimiyyətinə, ondan sonra da biz gedəcəyik, mən Adelinə gedəcəm, o mənə hücum olunan şəxs barəsində Daxili İşlər Nazirliyinə. O başlar. Bir də ki, bizim son ümidimiz, biz bilirik ki, Mehriban xanım həmişə tək analara, şəhid analara kömək edir. Biz istəyirik ki, Mehriban xanım bizim bu işimizə baxsın. Bax, Abşeron rayon icra hakimiyyətində icra partisi bizə kömək eləsin. İradəgir Məmmədova ilə görüş tələb edirsiniz. Bəli, bəli, bəli. İradə xanım düşsün, bizə bir söz desin. İradə xanım, biz İradə xanım istəyirik. Düşsün, bizə bir cavab versin. Çünki icra hakimiyyəti onlara icazə verməsəydi, onlar ev tikə bilməzdi orada. İndi tikiblər, qoy təhvil versin cəmatı. Mən küçədə yaşamalıyam, harada yaşamalıyam. Pandemiyada iş yox, mülayənə heç yerə toy yox. Nə qazanıb verməliyəm uşağıma, harada yaşamalıyam. Aylıqlar da istəyirlərmi, yoxsa... Mən aylıqımı da versinlər, mənim kirayə pulu versinlər. Mən pulum yoxdur kirayə ödəməliyəm. Pulları ödəmişik uşaq. Biz aylıqları hamısını ödəmişik. Bizim bunlara borcumuz yoxdur. Mənim bunlara heç bir borcum yoxdur. Mən bunlara 35 min manat pul ödəmişəm. O 35 bin manatı 3 ay mən banka qoysaydı, onun üstündən 20-25 bin pul gelirdi. Biz dəfələrlə icra hakimiyyətində olmuşuq. Bizə söz veriblər ki, yaxın zamanda məsələ həll olacaq. Biz müəssisələrin ki, amma xeyri yoxdur. 6 illərdir, 6 ildən gəldi. İcra hakimiyyətini hamı tanıyır. İradə hamı tanıyır, mavinlər hamı tanıyır. Mən baş verməyib. Xeyr, mənə burada hücum olunub. Mən burada 102-yə hətta yığmışam. Bugün indi buradan çıxıb Abşeron rayon prokurorluğuna şikayətimi yazacağım. Burada dələduzlar oturub. Buradakı insan, məndə video görüntülər də var və həm də diktafon yazısı da var. Deyir ki, əcəb eləmişəm, yaxşı eləmişəm. Yəni, biz buradan ofisdən ev almışıq. Mən evimi mədəni surətdə dedim ki, siz apreldə gəl demişdiniz, mən də apreldə evimi təhvil edim. O boynunu almadı, orada oturan o burunu qurtdalıya çıxış eləyən bir insan, məllim, qalstuklu məllim burunu qurtdalıya müştərilə danışır. İlk öncə o mədəniyyət öyrənsin, insanla, qadınla danışmaq tərzini öyrənsin. Mən həm şəhid ailəsiyəm, həm də ki, müharibə şəraitində o burada ofisdə oturub cəmatın başına alladıb evlər satanda mən ön cəhbədə Füzulidə idim. Ayın 8-i qurban kəsib oradakı əskərlərə kebablar yedizdirdim. Ən öncəsi, ən azından mən bir qadınam, Azərbaycan qadını. Buradakilər də hamısı analardır, şəhid analarıdır, bunların uşaqları da orada şəhid olmuş uşaqlardır. Və bunların yetişdirdiyi uşaqlar da əskərlər, kasıb insanların. Onları nə əzmək olmaz, biz ölməmişik hələ onları əsirlər. Və heç kim də onlara əzməyə imkan verməyəcək. Bundan sonra çıxıb... Nə qədər ölkün məbləğ ödəmişsiniz? Mən 35 min manat, ilə 2000, aya 2000 manatdan 18 aya, ilkin ödəniş 4500 manat olub, 18 aya 35 min manat pul ödəmişəm bunlara. Və 2 il ərzində evim təhvil verilməlidir. Mən hər ayda 600 manat... Və mən 2016-da sərinə gedər... O yandan bu yandan göstərə bilməm. Bəli, mən 6 ildən çox üzrə, 7-ci ilə gedər, 5 aydan sonra 7 il olur. Mənə demişlər, apreldə təhvil veriləcək. Mən
Şimdi geldim kapıda da təmir alım, remontumu ilim, kışda öz evimdə keçirim de. Mən 600 manat kirayı hardan getirim? O pandemiya dövrdə müğənniyəm. Heç bir yerdə oxumuram. 2 ildir ki, heç bir səhnəyə çıxmıram. Hardan qazanıb verməliyim 600 manat kirayı? Versinlər onda mənim hamısın burada kirayı pullarını. Nə vaxt istəyirsə binanı tiksinlər də. Bizim hər aylıq kirayımızı ödəsin onda. Demir gecikdirmir, mənim taksirim deyil. Mənim kompensasiyamı ödəsin. Çünki orada 3 il müddət qoyulmuşdu. 3 il keçən kimi şirkət kompensasiya ödəməlidir. Hər kəs öz qanunu bilir. Mənim kirayımı da ödəsin hər aylığım. Mən ondan başqa şey istəmir ki. Nə vaxt tikilsin, tikilsin, mənim vecimə deyil. 600 manatda aylıq kirayımı ödəsin. Buyurun, onda yaxınlaşın, gələk sizi ofisa qəbul edin. Hansı bir yandan qəbul eləməyəcək? Çəkilişlə gedin, çəkilişlə. Sağ ol. Yəni evimi götürməyə gəlmişəm. Ya da kağız verin, binama baxmaq istəyirəm. 100 nəfər gedir, 1 nəfər gedir. Çəkilişlə. Niyə qapını bağlamışsınız? Sağ ol. Gəlin, deyin, sizə içərdən nə deyin? Mənim A parkda, mənə o Azaur adlı şəxsin mənə olan hücumunu burada şikayətlə 102-yə bildirmişəm, zəng eləyiblər. Yazılı surətdə Abşeron rayon prokurorluğuna, buradan polisin əlindən bu müraciətimin göndərilməsi, oradan da məhkəməyə. Ümumiyyətcə, Zahir adlı şəxs barəsində Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verdikdən sonra Avparkdan hər hansısa bir zəng gəldimi sənə? Hey, heç bir zəng, heç bugün çıxışımızda da Avparkın heç bir nümayəndəsi bizi qarşılamadı. Və Avparkdan da o Zahir adlı şəxs də mənə yaxşı eləmişəm, əcəb eləmişəm də mən onu göstərəcəm. Hansı zorakılıqlar göstərilmişdi? Mənim üstünə hücum elədi. Adı Zahir idi mi, yoxsa başqa şəxslərdir? Zahir da var idi, o bursunlar da burnunu qurtdalıya qurtdalıya da gülürdülər. Bugün o şəxsləri yenidən Avparkda gördün mü? O bursu şəxsi gördüm, o burnunu qurtdalıyan orada hələ də qalmışdı. Zahir adlı şəxs də kabinətdə idi, bəli. Avparkın İstimaiyyətlə Əlaqələr Şöbəsindən bildirildi ki, həmin şəxslər uzaqlaşdırılıb. Yalan deyirlər. Onlar hələ də oradadır. Davam elətdirin çəkilişlər.